Akşamınız hayır aziz tamuşaçılar. Ters bucağı yeniden sizinledir. Anders Breivik adlı birinin bir günde 77 nəfəri öldürdüğü Norveç, Skandinaviya yarımadasındaki 3 dövlətdən biridir. Azərbaycandansa çox uzaqda yerləşir. Qısa tanıtımdan sonra qeyd edim ki, Norveç Helsinki Komitəsi adlı bir təşkilat Guinness'in rekordlar kitabına düşəcək qərar verib. Qurumun ötən həftə yaydığı açıqlamada deyilir ki, bu ilki Sakharov mükafatı Azərbaycandakı 98 məhbusa veriləcək. Yəni qurum iddia edir ki, bizim ölkəmizdə bu sayda insan siyasi baxışlarına görə həbsdədir. Halbuki bir çox beynəlxalq qurumlar, o cümlədən Avropa Şurası, Azərbaycanda siyasi məhbus olmadığını bir mənalı surətdə bəyan edib. Düzdür, onlar bu mövqeyi açıqlarkən Norveç Helsinki Komitəsinə üst tutmur və tutmağa borclu da deyirlər. Amma Avropa Şurası kimi nüfuzlu bir qurumun mu sözü daha ağır gələr, yoxsa Norveçdəki hansısa kiçik bir qeyri-hökumət təşkilatına? O Norveçdə ki, oranın insanları Azərbaycanın xəritədə yerini belə düz əməlli bilmirlər. Elə bu sualla da qurumun internet resursunda araşdırma apardı. Qarşımıza çıxan mənzərə bir daha təsdiq etdi ki, fəaliyyətində şəffaflıqdan əsər əlamət olmayan bu qurum sadəcə Azərbaycan və ona yaxın olan bir neçə dövlət üzrə ixtisaslaşıb. Bəli, təəccüblənməyin. Adı Norveç Helsinki Komitəsi və adından da anlaşıldığı kimi Norveç adlı ölkədə insan haqlarını qorumalı olan bir təşkilatın internet resursunda bu ölkədə sanki heç bir insan haqqı problemi yox imiş kimi görüntü yaradılır. Bu təşkilat heç vaxt Norveçlə bağlı açıqlama yaymayıb. Deyə bilərsiniz ki, bəlkə doğrudan da o ölkədə insan haqları problemi yoxdur. Ehtimal etmək olardı. Amma 2 il öncə BMT kimi nüfuzlu bir qurumun bu ölkədə insan haqlarının durumuna verdiyi qiymət olmasaydı. 2012-ci ilin dekabr ayında BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığı Norveçin statusunu A dərəcəsindən B dərəcəsinə indirəcəyini bəyan etmişdi. Buna səbəb kimi ölkədə insan hüquqları sahəsində durumun kəskin şəkildə pisləşməsi göstərilirdi. Burada da sual oluna bilər ki, söhbət hansı hallardan gedir? BMT-nin müvafiq qurumlarının hazırladığı hesabatlardan öyrənirik ki, bu ölkədə qadınlara qarşı ayrı seçkilik, uşaqların müxtəlif bəhanələrlə ailələrindən alınıb dövlət himayəsinə verilməsi halları artıb. Bundan başqa, həbsxanalarda saxlanan şəxslərə qarşı qanun pozuntuları da adi hala çevrilib. Üstəlik, psixi problemi olan şəxslərin şiddət və işkəncə görməsi də sən demə, özünü dünyanın cənnəti kimi qələmə verən Norveçdə narahatlıq doğuracaq həddədir. Digər problemlərdən milli, irqi, dini ayrı seçkilik, qaçqın və köçkünlərə münasibətdə dözümsüzlük, İslam düşmənçiliyi BMT məruzəçilərinin diqqətindən yayınmayıb. Bir sözlə, BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığı bu ölkənin statusunu aşağı endirməzdən bir il öncə öz xəbərdarlığını etsə də bu nəticə verməyib və buna görə də Norveç İnsan Hüquqları üzrə B statusuna indirilib. B statusu Norveçi BMT-nin İnsan Hüquqları üzrə müşahidə qurumlarında iştirakdan məhrum edir. Eyni zamanda ölkə bundan sonra beynəlxalq əhəmiyyətli insan haqları məsələlərində səs vermə hüququndan da məhrum olunur. Faktiki olaraq Norveç ona bəslənən etimadı itirir. Yəni bu qərar ölkə üçün biabırçılıqdır, amma ədalətlidir. Durum daha aydın olsun deyə əlavə edək ki, Norveç bu sırada Avropada Bolqarıstan, Asiyada Tacikistan, Afrikada Çad kimi həm iqtisadi, həm də demokratik inkişaf baxımından ciddi problemləri olan ölkələrlə birlikdədir. İndi belə bir ölkənin maliyyə mənbələri şübhəli olan kiçik bir insan haqları təşkilatının Azərbaycanı durmadan hədəfə almasına nə ad verəsən? Yaxud bu qədər insan haqları problemi hətta BMT səviyyəsində diqqət cəlb edən ölkədən bir təşkilatın qalxıb Azərbaycana böhtan atmasını necə başa düşək? Bəlkə bu da ikili standartların bir görsənişidir. Yaxud bunun altında başqa, daha hansısa səbəb gizlənir. Gizlənir, bəli. İkili standart da öz yerində təbii ki.
Norveç bir neft ölkəsidir, Azərbaycan kimi. Bu isə o deməkdir ki, biz bu ölkə ilə dünya neft bazarında rəqibik. Elə əsas səbəbi də burada axtarmaq lazımdır. Norveç, Azərbaycana baskı üçün səbəblərin çox olmasında maraqlıdır. Hətta bu səbəblər əsassız olsa belə. Elə ona görə də bu ölkənin maliyyə mənbələri açıqlanmayan, əslində isə dövlətin dəstəyi hesabına fəaliyyət göstərən Norveç Helsinki Komitəsi adlı təşkilatı havadan qapdığı 98 siyasi məhbus rəqəmini həvəslə tirajlayır. Halbuki bu 98 nəfərin arasında məlum xarici ölkələrə casusluq etməsi təsdiqini tapmış, yaxud da iri korrupsiya əməlləri məhkəmədə sübut edilmiş adamlar da var. Yaxud da heç vaxt siyasi fəaliyyəti ilə diqqət çəkməmiş, amma həbs edildikdən sonra siyasi fəal kimi qələmə verilən insanlar da Norveç hüquq müdafiəçiləri üçün göydən düşmə, dırnaqarası faktlardır. Yoxlamadan, araşdırmadan bu insanları siyasi məhbus elan ediblər. Norveç təşkilatı nəzərə almayıb ki, həmin siyahıda adı olanlardan bəziləri dəfələrlə bəyan ediblər ki, adlarını bu siyahıda görmək istəmirlər. Amma Norveç təşkilatı bunu da qulaq ardına vurur. Şərhə gərək varmı? Gecəniz xeyrə qalsın.